Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Heydər Əliyev prospektinin yolunun 30 metrlik məsafəsində. Tam mərkəzdir. Xırdalan şəhərinin tam mərkəzidir. Qubçalı bir mənzil təqdim edirəm sizə. Qanuni 3 otaqdan ibarətdir. Bura mənzilimizin qonaq otağıdır. Mənzilimiz çox əla, möhtəşəm təmir olunub. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Burada belə bir geniş eyvanı var. Tam şəkildə təmir olunub gördüyünüz kimi möhtəşəm bir mənzildən ibarətdir. Ümumi sahəsi 123 kvadratdan ibarətdir. 123 kvadrat qubçalı bir mənzildir. 13 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Təmir zamanı bahalı materiallardan istifadə olunub, bütün aksesuarlarına qədər quraşdırılıb. Kombi, radiator, pərdələr, çılçıraqlar və sanitar qovşaqların aksesuarlarına qədər. Burada yerləşir ikinci otağımız, yataq otağı. Burada əlavə əşya yığmaq üçün belə bir yeri var. Yataq otaqlarından biri. Bura mənzilimizin giriş hissəsidir. Burada giriş qapısı yerləşir. Belə bir giriş hissəsi var. Və burada digər yataq otağı yerləşir, üçüncü otağımız yerləşir. Və bu otaqdan da eyvana çıxışı var. Geniş otaqlardan ibarətdir. Həqiqətən də çox gözəl zövqlə təmir olunmuş bir mənzildən ibarətdir. Və buradan da eyvana çıxışı. Bina tam yaşayışlı binadan ibarətdir. İki sürətli lifti yeraltı dayanacağına qədər var binanın. Burada sanitar qovşaqlar yerləşir. Tam şəkildə gördüyümüz kimi asma tavanla yığılıb və duş kabininə qədər qoyulub. Burada isə yerləşir, mənzilimizin mətbəxi yerləşir. Mətbəx mebelinə qədər yığılıb və aksesuarlar da tam şəkildə quraşdırılır gördüyünüz kimi. Və buradan da eyvana çıxışı var. 123 kvadratdan ibarətdir. Qiymət 135 min manatdan ibarətdir. Real alıcılara cüzi endirim nəzərdə tutulub. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Bu günə bu qədər. Sağ olun.